Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İyun ayının 20-sində kəndə çıxmış Şahan Qotur suyu bulağına da dəymək istədim. Bundan əvvəl Ayhanla Narzan bulağındaydıq. Son zamanlar Narzan bulağında, Qotur suyunda İqbalın, Mürvətin rəhbərliyi ilə kətçilərimiz çox iş görüblər. Bu da onlardan biridir. Əvvəl iki həyətin arasında ensiz cığır var idi. Cığır ilə həmin cığırdı, ancaq yolu düzəldiblər. Ayhan düş qabağa bələdçilik elə. Əvvəl pillələr yox idi. İşlənmiş maşın təkərlərindən pilləşən düzəldiblər, təkərlərin daxilinə torpaq töküblər. Yenib çıxmaq üçün problem yoxdur, rahatdır. Mən belə rahatçılığına yenirəm. Qotur suyu bulağı Seyid Məmmədin bağının yaxınlığındadır, Sivi çayının sağ sahilində. Seyid Məmmədin bağı da böyük bağdır, ancaq indi bir neçə nəfərə bölüşdürülüb. Savxoz vaxtında savxozun balansındaydı. Elə olub ki, çay çox gələndə, yazda lapsay artmayanda belə gəlib qotur suyuna geçmək çətinlik törədirdi. Çox adam çayın üstündən geçib gedə bilmirdi. İndi çay üzərində körpü düzəldiblər. Bu körpüdən də bugün ilk keçişimdir. Sivi çayının suyu hələ çox da azalmayıb. Nəsirvad çayının hesabına yəqin ki, bundan sonra da azalmaz. Bura qədər 4-5 arxa su götürüblər. Ancaq yetərin qədər yenə su var. Çayın kənarında qanqallar, baldırğanlar bir salxım söyüddə sallanıb çayın üzərinə. Körpə əsasən yerli materialdan düzəlib, taxtaları qələmə dediyimiz ağaçdan çəkilib, bir xeyli də uzunluğu var. Körpünün sağ tərəfində yeni setqa, sol tərəfində mühəccər. Allah kifayət qədər də enlidir. Məhəzərə də bəlkə ehtiyac yoxdur. Körpünün yaxınlığında üstdə yamaçdan çıxan bir bulaq. Ona daşılan qoyublar axır körpünün altına. Demək olar ki, bu yamaçlar püsbütün bulaqdır. Qaradaş məhəlləsində həyətlər suvarıldıqca neştovlar axıb bu yamaçlardan çıxır. Bir ay olar düzəldiblər Narzan bulağında, qotur suyunda. Mənim ayağım düşməyib buralara. Saxtaların arasından çıxan otlar da bunu sübut edir ki, yeni deyil. Bundan əvvəlki videomda Narzan bulağını çəkəndə qeyd eləmişdim. İqbalın çox rolu olub və saytın əsas hissəsini o təşkil edib. Kənd cəmaatı könüllü iştirak ediblər bu gözəl işdə. Mürvət Budaqov da yaxından işləyib. Bulağın yaxınlığında oturmaq üçün eşolotlar düzəlib. Biri bu tərəfdə, biri qarşıda. Qotur suyu yerdən qaynayır. Tur suya, narzana bənzəmir. Müalicəvi sudur. Ayhan, niyə içmirsən sudan? İş gör, narzan dadlıdır, yoxsa qotur suyu. Rənginin belə olmağına baxma. Tərkibində çoxlu elementlər var, ona görə rəngin dəyişib, qızılıdır. Çoxlu ax, ərk söküntü vermir. Kəndimizdə əsgər müəllim var idi, Allah ona rəhmət eləsin. Yoldaş xəstə idi, mədə bağırsaq xəstəsi. Gəlib kətdə qalanda yay fəslində hər gün səhər-səhər yeyib içməzdən qabaq. Gəlib bu Narzan bulağından bir stəkan, iki stəkan içərmiş. Ondan sonra bu sayın hesabına mədə bağırsaq xəstəliyindən qutarıb. Dadlıdır, qazlıdır. Ha,
Güclü sel yağanda bu dərədən sel də gəlib bəzən qotur suyu bulağın altına alırdı. Ancaq heç vaxt azmır. Olar ki, bir metr o tərəfdən, bir metr bu tərəfdən çıxsın, yenə çıxır. Suyunun rənginin hesabına, bir də qaynayan qığılcımların hesabına bilinir ki, burada bulaq var. Neçə dəfələrlə elə olub, rast gəlmişik. Suyun doldurmaq üçün də əlverişli bulaq kimi fəaliyyət göstərmirdi. İndi ancaq rahatlığından doldurmaq olar. Əvvəllər ancaq gölməçədən stəkana, kuruşqa ilə doldurmaq olurdu. İndi ancaq krantın altına qoy fincanı, dolsun, iç. Mən işlədimsə, ayhan, sən də iç. Bir dənəsində doldur. Sərin deyil, çox soyuq isə bilməyəcəm mən. Sərin olsa bir az istinsin. Qazı qaçar, ancaq. İstər. Eyb yox, boğazıma da təsir eləməz. Bulağa yenmək üçün Zavikin həyətindən də qapı düzəldilib. Buradan da daxil olar bulağa. Yəqin ki, Zavi də özü üçün düzəldib ya da düzəltdirib o qapını. Salxım söyütlər əkilib. Çayın üstündə idi o. Bunlara civir söyütlər də oxşuyur. Salam, hörmətli izləyicilər, bu gözəl görüntüləri qeyd eləmək üçün, sizlərə çatdırmaq üçün gəldim qotur suyu bulağına. Həm özüm üçün də bir yenilik oldu. Bu isti havada, çay kənarında heç isti hiss eləmirəm. Havada səb sərindir. İndi bulağın suyundan da bir stəkan içib daha da sərinləyəcəm. Qapının üstündə də təbii əyilmiş söyüddən bir arko cəlbiblər, Ayhan. Sənin diqqəti o tez cəlb elədi. Mən heç görmürdüm. Gedə, Ayhan. Hə? Araydı bura, indi yadında qalar. Kəndimizə qonaqlar gəlsə gətirə bilərsən bura? Qotur suyuna, Narzan bulağa. Sonra hansı gəzməli, görməli yerləri apararsın? Sarıqəydən kəndi seyr elədilər, yaxşı. Pırt-pırt çeşmi apararsan, orada yoddu bromlu su çıxır, gözəl mənzərə var. Dərbəndə apararsan, böyük çay sahillərinə, yuxarı sürdü çayına, dağlara. Baxsana, müraciət eləsələr, yayınma ha. Söz verirsən? Onlar ancaq pırt-pırt çeşməyə çox da yanımda dərdir. Xərtə belərik edərsən onu. Sən də izləyicilərimizdən sağ olar. Daha sən məndən çox populyar olmuşsan. Sağ olun, hörmətli izləyicilər. Bir dərki videoda görüşmək üzrə. Sağ olun.